hiyləndirən gizli mənbələr aşkarlanıb. Siyahı bir çoxlarını təəccübləndirib, çünki siyahıda yumurta da var. Tədqiqatçılar 2005-ci ildən 2018-ci ilə qədər Milli Sağlamlıq və Qidalama Müayinə Sorğusuna iştirak edən 19 yaşdan yuxarı 36.378 Amerikalının məlumatlarını təhlil edib. Tədqiqat zamanı hər bir iştirakçı öz pəhrizinə əsasən son 2 gün ərzində istehlak etdikləri qida haqqında məlumat verib. Təhlillərin nəticələrinə əsasən alimlər müəyyən ediblər ki, doymuş yağların əsas mənbələri pendir, pizza, dondurma və yumurtadır. Əlavə edilmiş şəkərin əsas mənbələri sənləşdirici içkilər, çay, meyvə içkiləri, tortlar və piroqlar idi. Amerika Birləşmiş Ştatının Amerika Təsərrüfat Departamentinin Amerikalılar nə yeyirlər qida siyasına görə doymuş yağ mənbəyi olan qidalara qaymaqlar, qızardılmış kartof və yağlı süd daxildir. Şəkər əlavə edilən qidalara pomidor sosu, dənli barlar, enerji içkiləri və maya çörəkləri də daxildir.